Bakıda ve Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 19-22, gündüz 27-30 dərəcə isti olacaq. Bakıda gecə 20-22, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civestunu təşkil edəcək. Nisbi rütubət 60-70 gündüz 40-45% olacaq. Abşeron çimərliklərində gözlənilən hava şəraitinə gəlincə mülayim şimal-qərb küləyi əsəcək.